Azərbaycan Silahlı Qüvvələrinin əskəri, Vətən müharibəsi şəhidi Azad Rasimoğlu Bəkirlinin anası Gülnaz Bəkirli dünyasını dəyişib. Bu barədə xəbər zamanına şəhidin qardaşı məlumat verib. O bildirib ki, anam uzun sürən xəstəlikdən sonra vəfat edib. Qardaşım şəhid olandan sonra anam oğlunun dərdinə dözməyərək ağır xəstəliyə tutulub. Qeyd edək ki, Azad Rasimoğlu Bəkirli Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixindən başlayan Vətən müharibə əsində orduya qoşulmuş. Cəbrayıl, Xocavənd və Füzuli rayonları uğrunda gedən döyüşlərdə şücaət göstərmişdi. Oktyobrun 21-də Füzulidə Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirərkən düşmən tərəfindən snayperlə alın nahiyəsindən vurularaq şəhid olub.